Ən qəşəng forma belə forma Azərbaycan Respublikasında yoxdur. Bu bizdə də tək. Car sakinləri yetişdirdikləri məhsulu elə-belə tərifləmirlər. Deyirlər ki, bu kənddə qurudulan xurmanın dadı bir başqadır. Özdə min bir dərdin dərmanıdır. Tərkibi C vitamini, karotinlə zəngin olduğundan qış aylarında immun sistemini möhkəmləndirir. Yol çatışmazlığından əziyyət çəkənlər üçün isə xurma ən yaxşı neymətdir. Ona görə də bu meyvəyə tələbat çoxdur. Harda? Əsasən Rusiyaya, Bakıya göndəririk. Bu işdən biz çoxdan məşğul 5-6 ildir. Ən gözəl xurma Karalok qurusu Zaqatalanın Car kəndində, Zilvan kəndində olub, bir də Katexdə. Öz həyətimizin xurmadır, 3-4 ton xurma olur. İndi bunu biz zəhmətlə qurduruq. Qıraqdan da indi bazarda satırıq, Rusiyadan da indi maraqlanan sifarişlər var ki, xurmanı satmağa, aparmağa istəyirlər. Sifarişləri vaxtında çatdırmaq üçün carda hər kəs iş başındadır. Kənddə elə ev yoxdur ki, orada xurma qurudulmasın. Buranın sakinlərinin əsas gəlir mənbəyidir bu sahə. Həm ailələrini dolandırırlar, həm də bazarları bol vitaminli xurma qurusu ilə təmin edirlər. Odur ki, car sakinlərindən topladıqları məhsulu necə qurutduqlarının sirrini öyrənməmiş gedə bilməzdik. Sən demə, bu proses ata-baba qaydası ilə həyata keçirilir. Bunun üçün isə... Əvvəlcə xurma burada soyulur, daha sonra ipə düzülərək qurutmaxanalarda qurudulur. Günəşli havada bu çöl vəziyyətində, bu formada quruya bilər, amma hava şəraiti həmişə buna uyğun olmur. Yağıntılı havaları olanda bunu biz... Qurutma xanaya keçirilir. Sobada bir həftə quruyur. Birinci, ikinci gündən başlayıram ventilatorla hava verirəm soyuq. Birinci gün soyuq hava verirəm, ikinci gündən isti hava sirkulyak edir içərdə. Sırdan çölə çıxarıb, çöldə də asılı vəziyyətdə saxlayırıq. Daha şəkər verincə qədər. Xurma yaxşı qurusun deyə otaqda mütləq 50 dərəcə istilik yaradılmalıdır. Bunun üçün ayrılan yerdə meyvə salxım şəkildə asılır. Hər ipə 20-25 xurma düzülür. Bundan artıq olanda lazımi effekti vermir. Qaşdayevlər ailəsi bağlarından topladıqları 2 ton meyvədən artıq 800 kg quru xurma aldıqlarını deyirlər. Qurutma prosesini dekabrın sonuna dək davam etdirəcəklər. Sonra isə məhsul bazarlara çıxarılacaq. Xurmaya tələbatın çox olması bu sahəyə marağı da ildən ilə artırır. Şimal-qərb bölgəsində mövcud bağlarla kifayətlənmirlər. Ona görə də yeniləri salınır. Deməli, qarşıdakı illərdə bazarlarda Zaqatala xurması və ondan hazırlanan neymətlər daha bol olacaq. Günel Feyzullayeva, Nigar Davudova, Vüqar Mirzəyev, Nərmin Xəlilova, Xəbərlər.